Jalil, members of our group ANAMA. İqlim dəyişikliyi və insan haqları mövzusunda keçirilmiş Bakı Beynəlxalq Forumun iştirakçıları, 50-yə yaxın ölkənin ombudsmanları və beynəlxalq təşkilatların nümayəndələri bugün Ağdam şəhərində azərbaycanlılara qarşı törədilmiş müharibə cinayətlərini müşahidə etmək ki, burada ekosid, kulturasid və digər cinayətlər törədilmişdir. Müşahidə etmək məqsədi ilə Ağdam şəhərindədirlər və müşahidənin yekununda əlbəttə ki, biz gözləyirik ki, təmsil olunan ölkələrdə ombudsmanlar Azərbaycan həqiqətlərini dünya ictimaiyyətində çatdırılmasında öz səylərini əsirgəməyəcəklər və bu cinayətləri törədilmiş şəxslərin məsuliyyətə cəlb olunması tərəfimizdən aparılan işlərin prioritetidir. İqlim dəyişikliyi və insan haqları konulu foruma katılmaqdan dolayı da məmnuniyyətimi ifadə edərim. Bu vesilə ilə işğaldan azad olan topraklar Ağdam'a ziyaretimizi gerçekleştiriyoruz. Burada gördüğümüz manzara tabi Ermeni işgalinde tamamen harap olmuş bir yer görüyoruz. Ve işgalden kurtulduktan sonraki Azerbaycan hükümetinin, devletinin yaptığı güzellikleri görüyoruz. Öncelikle belirtmek gerekir ki mayın temizlemesinin hızlı bir şekilde ilerlediğini ve buraların mayın temizlendikten sonra daha da güzel, medeni bir hale getirileceğini de müşahede ettik.